TikTokda baxıcılıq və falçılıqla bağlı paylaşımlar edən qadına cadunun pozulması üçün üst tutan həmcinsi dələduzluğun qurbanı olub. 2001-ci il təvəllüdlü Validə Sultansoy cadunun pozulması üçün ona müraciət edən qadından 14.080 manat pul alıb. Məlum olub ki, zərər çəkmiş şəxs özünü falçı kimi təqdim edən qadına mesaj yazaraq ailəsində bir çox problemlərin olduğunu, ərinin onu və körpə uşaqlarını qoyub başqa bir qadınla ikinci dəfə ailə həyatı qurduğunu, uşağının birinin isə sağalmaz xəstə olduğunu bildirib. Zərər çəkmiş şəxs özünün və uşağının üzərində ağırlıq olduğunu, bunun cadu edilməsi ilə əlaqədar ola bilməsini bildirib və validədən kömək istəyib. Aralarında olan mesajlaşma zamanı zərər çəkmiş ərinin ailə qurduğu ikinci qadından ayrılmasını, həmin qadının ölməsi üçün cadu edilməsini istəyib. Təqsirləndirilən şəxs isə həmin qadının öləcəyinə zəmanət vermədiyini bildirib. Bundan sonra tərəflər arasında mübahisə yaranıb, falçı ona müraciət edən qadının nömrəsini qara siyahıya daxil edib. Zərər çəkmişin hüquq mühafizə orqanlarına müraciətindən sonra Validə Sultansoy dəymiş zərəri geri ödəyib. Sabunçu rayon məhkəməsi təqsirləndirilən şəxsə amnistiya aktı elan edib və o cinayət məsuliyyətindən azad olunub. Qeyd edək ki, adlar və soyadlar şərti verilib.